Salam əziz tamaşaçılarımız, yeni Azərbaycan Drinking Team sizi salamlayır və bugünkü bizim yeni üzvümüz, yeni qurbanımız naša nova žrtva Nadır. Salam. Первый раз в кадре. Beləliklə, damımı zəhər atmaqdan sonra biz qərara gəlmişik ki, bəs bu yerə gələk, Şeş bir adlı restorandır. Məncə içəri keçə bilərik. Keçə bilərik. Ya verin olsa. Bugün burada yediğimiz yemeklər yenə də ətli yeməklər olacaq, amma mangal üstü ətləri olmayacaq. Təndir və soba, bugünün teması bunlardır. Yəni ki, dana qabırğası, quzunun boynu və kefli dil. Sonradan isə ev sayağı kalbaskalar burada hazırlanır. Sofada da bugün nə içirik? Bugün araq içirik. Nə araq? Darıxmıyor, təşkil edirəm. Gəli bən maraqlı məqama çatdıq. Fotoşmuş kusunu. Eta kusun yezik. Kusun yezik. Yezik. Yezik fukayti. Yezik kefli dil. Deməli, bu dil çakırda pişirilir. Və bu cürdən saxsı qabaq olur. Dediklərinə görə sırf Qəbələ rayonun yeməyidir. Qədim yeməklərdən biridir. Qədim yeməklərdən biridir. Və dadını hələ deyə bilmərəm, amma tərəvəti çox gözəldir. İçin de için. Мы тебя ждали несколько месяцев. Арагын üstünde ise biz reyhan kapmasından içiriyor. Demeli evde yani ev kapmasıdır. Burada yani özleri üzerinde. Ondan başka hatta telefon kapmaları var. Bunu biz bundan sonra içeceğiz. En azından sade olarak. Adeta nerede bozmuyor. Burada kaynayan çakmaları. Я последую твоему совету. Ну-ка. Сразу чувствуется, какой язык был насыщенный. Чок на ноша. Чок на ноша. Он много говорил, по-моему. Гелёты ели, да? Так, ну-ка. Нежнее, чем я думал. Чок. Индия. Чок. Юмша. Yani... Dil dadını verir, çakır dadını sözün açığı uzaqdan çakır dadı var. Bunun üstü necədir kanapya, hoşuma geldi. Zordur, mən birinə bir dilim dil də götürüyorum ki dilimə dəysin. Wow! Sabunya, s возвращение. Спасибо большое. А, с возвращением, дейшимизə. Həmişə bizlə olasan. Həmişə belə yeyib içmələrə gələsən. Həmişə. Можеш проглотить. Həmişə sağlığa axıra kimi qulaq asasan. Можеш проглотить. Ой-ой-ой, ты... Погрузи в этот рот. Budur, əlavə bir dənə də soyuq zakuskamız gəlir. Damaşni kalbasadır. Malatidir, quzu quyruğudur. Pul biberdir, biraz kökdə var, səhv etmirəmsə, sarımsağı var. Попробуем? Ən əsası isə bağırsaqsızdır, yəni ki, əti ürə formasına eləyib və faydanın üçündə bağlayıb yiyirlər. Nə deyə bilərsiniz? Это очень вкусно. Это колбаса, əqiqət колбаса dadını verir, amma dükkanlardan aldığımız колбаса dadı deyil. Колбаса fakt. Deməli, adətən siz dükkanlarda gördüyünüz kolbasa rəngini əgər belə rozu, çəhrayı rənglərdə görmüşsünüzsə, onun səbəbi həmən kolbasaya nitrit uzun əlavə olunmasıdır. Ona görə görsəniz, yəni baxsanız, həmən bizim biz yediyimiz kolbasanın rəngi sırf belə, necə deyərlər, bozdur. Deməli, çəhrayılığı yoxdur və yəni həmən o duz bur tərkibində yoxdur deyə və yəni digər ədviyyatlardan istifadə olunub. Ona görə də bunun dadı və acı görünüşü bu gündədir. Deməli, bu yeməyin içində bütün quzu boynu və
yanında qızartmada olan göbələk, pomidor, soğan çər. Самое вкусное, что здесь есть, ага. Ты издеваешься уже? А, это ты. Это костный мозг. Бейн, да бирас бейн артсон, да. Ключевое слово мозг. Allah ağıl versin, ne deyirəm ki? Hı-hı. Bunlar plavını gelir həmin o çörəyin üstünə. Özü bir mini belə eskiz edirsən də qabının içində. Sən rəssam sənə skulptor. Rəssam sapa sənə demirlər. So, burada artıq həmin o yemən miqyasda balaca olan kopyası da. Ət çox yumuşaqdır. Ət yaxşı. Bağlıdır ha ağızda. Narahat eləmir ki onun yumuşaldığı. Yox. Ha, çok iyi. Neçə saat pişirilir ki bu? Bu tez pişirilir çünkü həmirin içinə boyun artıq təndirdə hazırlanır əvvəlcə. Sonra həmirin içinə qoyulur çünkü onu həmirlə bir qoysan çiğ çıxacaq. Artıq hazır boyunu ora qoyandan sonra 15 dəqiqə, 20 dəqiqə sobada olandan sonra bu yemeğe hazır olur. Abi biz öyle bir kimsiyorduk ki Azerbaycan drinking de timni, Azerbaycan eating team. Ona göre arada bir tost atar, arada bir badelere kaldırar. Demeli bu Qəbələnin, Qəbələ mətbəxtinin yemeklerinin nümunesidir. Benim çok hoşuma geldi. Ve ona göre de istedim bu badeleri kaldırırım. Sırf Qəbələnin sağlığına. Qəbələ cəmaatın. Qəbələ cəmaatın. Şəhərinin, çünkü Qəbələ Azərbaycan şəhərlərinin hamısı bir-birindən gözəl şəhərlərdir, amma Qəbələ bu çox müsbət bir haldır ki, başqa şəhərlərdən fərqlənərək axır 10 ildir Qəbələ özünü çox yaxşı tərəfdən özünü tanıdır. Qəbələdə çoxlu yeni kurortlar açılır, otellər, yəni ki Qəbələ çox gözəl bir inkişafdır və başqa şəhərlərə də gözəl bir gedəsi və gezinəsi yerdir. Qəbələ. Yiyiləsi yerdir. Zakabalu. Как нас учили? Zakabalu. В истории, в школе Кабала. Кабалаки. Qarı snimayət. Dana qabırqasıdır. Deməli, bir çətin pişirmə üsulu var. Nədən nəyə görə çətindir? Çünki 6 saat sobada pişirilir. Bu ona görə də 6 saat? 6 saat, deyilənə görə. Bəli, 6 saatdır. Məsələ ondadır ki, əgər siz gəlib, Şeşpirə gəlib, həmən bu yeməkdən yeməyi dadmaq istəyirsinizsə, öncədən sifarişinizi edin. Görün, necə olan şeydir. Safa yedin artıq? Yox, sən gözləyirdin artıq. Папа, давай я тебя посолю. Давай. Ой, сегодня кобра делает. Кобра. Юмшар, да? Чок юмшар, да. Чок юмшар, да. Галут тебе раз. Алты сады сөзіне дейді. Бұл кәді юмшар, да. Яны... Памбық оларак, яны, әт бір-бірінден айрылыр. Әсінде, қабырға, қойын, malın ən bərk yerlərindəndir. Yəni ki, biz öyrəşdik ki, can əti, bel əti biz yeyirik, o yumuşaq ətlərdir. Bu isə onun tərkibində çoxlu kolagenlər var və həmin o kolagenlərin sındırılması üçün çoxlu vaxt və temperatur tələb olunur. Buna görə də bu 6 saat ərzində sobada qalır. Cəbdə, keçən dəfə içdiyimiz araqdır. Bəli, keçən dəfə içdiyimiz araqdır. Morsko kuru qarağıdır. Bugün də qərara gəldi ki, bunu götürək. Çünki öz keyfiyyətinə görə bizim çox xoşumuza gəldi. Biz də Morsko kuru olaraq bir şey bizim... Əsas zaqqı də kuru olmayaq. Zaqqı dərsidir. Şey bunu kurumuzun sağlığına və kurumuz böyüyür. Burada üç bucaqdır. Birazdan kökəlir ya, amalı. Birazdan Nadir də kökələcək olacaq. Söz verirəm. Tamaşaçılar. Təzə-təzə gəlib biraz ağrıqdır. Hələ indiyim. Hələ metabolizm körləmiyib. Şey bunu kurqumuzun sağlığına. Çox sağ. Kurqumuzun sağlığına. Öpürəm kurqumuzu.
Bugünkü axırıncı yeməyimiz xəmir altında pişmiş xəmir altı. Dana əti. Xəmir altında pişmiş dana əti. Raminlə Safanın temasını mən davam etdirir. Maki maki. Ha, Raminə qısası bugün bir dənə jivni MB gəlir. Ha, qısası da. Malatindən, göbələkdən, tamatdan, soğandan və bibərdən. Hamısından öz qabınıza qoyursunuz. Və o datlı suyu da qaba qoymağı yadınızdan çıxmasın. Çünki ən belə dad verən məqam burada sudur. Görürsünüz, nadir görünür. Sənətkar. Sən belə şeylər nədə verədirlər. Mən maraqlı gəlir ki, bu qəbələdə belə yeməklər yiyirlərsə, onlar hələ necə olur ki, arıq qalırlar, piylənmək yox. Doğrudan. Sizi bilmirəm, mən köçürəm qəbələyə. Bu restoran ailəvi restorandır. Adı Şeş 1 olsa da, birlə bağlı burada bəlkə ancaq dizayndır. Yəni ki, biraz çox maraqlı bir restorandır. Çünki dizaynı pivnoy dizaynıdır. Amma mətbəxinə gəldikcə burada demək olar ki, pivə süfrəsi üçün restoran deyil. Bura kabinetlə dolu olan restorandır. Hər bir kabinetdə öz harici girişi var, müstəqil girişi var. Ailə ilə, dostla gəlmək olar. Safa necə gəlmək olar? Hamısı araqların fokuslarıdır. Deməli, bura nadir elə bir neçlər metrosudur. Cavid də qara-qara metrosudur. Onların arxasında Nizami rayon icra hakimiyyəti var. Nizami rayon icra hakimiyyətinin arxasında damı göbələ oxşayan bir kompleks var. O kompleksin yanında Novostroyka durur. Novostroykanın birinci mərtəbəsində Şeş bir restoran. Çox rahat bir yer. Şeş bir restoran. Şeş bir. Əslində, bizə ən çox entuziazm verən siz tamaşaçılarsınız. Sizin şərtlərinizin, sizin baxmalarınız, dəstəyiniz, hərəmizin bir tanışları var ki, bu videoya baxırlar, videodan sonra soruşurlar ki, ora getdiniz, necə idi, başqa nə illərimiz var. Yəni ki, maraq var və ona görə də biz elə bir maraq olandan sonra yaratmaq istəyirik. Biz bugün Qəbələ mətbəxi, Qəbələ mətbəxi dedik. Sözsüz ki, Qəbələ mətbəxi datdıdır, amma bu verilişə başlayandan mən Azərbaycan mətbəxinin nə qədər zəngin olması gördüm. Yəni ki, sözsüz ki, uşaqlıqdan hamımız Azərbaycan yeməklərini yeyirik, xaricə gedəndə 5 gün keçməmiş Azərbaycan mətbəxi üçün biz darıxırıq. Lakin, sən ən maraqlı yerdə gəlmişsən, demək. Lakin, fərq yoxdur, Qəbələ mətbəxi olsun, şimal mətbəxi olsun, qərb mətbəxi olsun. Ümumiyyətlə, Azərbaycan mətbəxi çox zəngindir və mən hər bir tamaşaçıya arzulayıram ki, onda maraq olsun ki, gəlsin belərimiz yorulduk. Yerləri tapsın, o ya dolu getəsdir. Gəldə gələrəm mən. İnsiyanı boşun tutdular. Deyilər sağlığa. Yenə də tamaşaçıların sağlığına. Tamaşaçılara sağlığa. Dəstəyinizə görə minnətdarıq. Dəstəyinizə görə minnətdarıq. Çox sağ olun.